Bəlkə də 21-ci əsrin ən böyük möcüzələri indi Türkiyədə yaşanır. Əsrin fəlakətindən 10 saatdan artıq vaxt keçməsinə baxmayaraq, dağıntılar altında hələ də sağ qalan insanlar çıxarılır. Elə bu səbəbdəndir ki, axtarış xilas etmişlərinin hələ bir müddət davam etdirilməsi qərar alınıb. Amma təəssüf ki, minlərlə insan 100 ilin fəlakətindən sağ çıxa bilmədi. Bu saat olan məlumata görə dağıdıcı zəlzələ 19388 nəfərin həyatına son qoyub, 77711 nəfər yaralanıb. Təəssüf ki, bu son rəqəm deyil. Dağıdıcı zəlzələnin qeydə alındığı Türkiyənin 10 vilayətində aparılan monitoring zamanı məlum olub ki, yeraltı təkanlar nəticəsində dağılan binaların sayı rəsmi rəqəmlərdən daha çoxdur. Bu hal dağıntılar altında hələ 10 minlərlə insanın qaldığına dəlalət edir. Zaman ötdükcə ölənlərin sayı daha sürətli artır. Ən son məlumata görə ölənlər arasında sadə vətəndaşlarla yanaşı 120 polis, 32 jandarma əməkdaşı, 30 həkim, onlarla idmançı və diplomatlar da var. Təlifatın miqyası o qədər böyükdür ki, hökumət həlak olanlar üçün əlavə kütləvi məzarlıqlar açır. Amma ümid sonda ölür deyirlər, yorulmaq bilməyən xilas edicilər dağıdıcı zəlzələdən 100 saatdan artıq vaxt keçməsinə baxmayaraq hələ də çoxlu sayda insanı dağıntılar altından sağ çıxara bilib. Möcüzə xilasanları Hatayda ard-arda yaşanıb. Zəlzələdən 102 saat sonra 5-i bir ailənin üzvü olmaqla 6 nəfər, daha sonra isə 6-sı bir ailənin üzvü olmaqla 9 nəfər eyni vaxtda dağıntılar altından sağ çıxarılıb. Zəlzələdən 103 saat sonra isə 3 yaş 5 aylıq Zeynab Ela adlı qız uşağı dağıntılar altından sağ çıxarılır. Yeni Hatayda 105-ci saatdan sonra yaş yarımlıq və 7 yaşlı 2 qardaş dağıntılar altından sağ çıxarılır. Malatya'da isə Əbdülxəlil Rəşvani adlı 12 yaşlı uşaq onu tapan xilas edicidən simit istəyib. Dağıntılar altından çıxarılınca isə ona ikinci dəfə həyat verən xilas ediciyə sarılaraq təşəkkür edib. Mərhaba. Təşəkkürlər, abi. Abdülali. Təşəkkürlər. Bir şey deyil oğlum, nə demək? 10 yaşlı bu körpə isə dağıntılar altından çıxan kimi su istəyib, ardınca xilas edicilərə təşəkkür edib. Canım, qorxma, qorxma. Su var, lütfən su istəyirəm. Acımıyor. Acımaz ya, acıtmayız biz senin için. Ama sizə razı olsun, abi. Allah Allah. İyiyim, canım benim, iyisin. İyiyim, çok iyiyim. Qəhrəman xilas edicilər də bu möcüzəli anları heç vaxt unutmayacaq. Bulduğumuz hər açıqlıqda bir ses aradıq. Və sabah saatlərinə doğru o sesi bulduq. Hep şunu duyuyorduk, dünyanın en güzel sesidir diyorlardı, bunu biliyorduk. Gerçekten de öyleymiş. Yani bundan büyük mutluluk olamaz. Gerçekten yani emeklerimizin, çabalarımızın karşılığını bulması bizleri çok mutlu etti. Yani kelimelerin bittiği an bir mucize. Çok mutluyuz. İnşallah diğer yerlerden de, diğer inkazlardan da böyle güzel haberler alırız. Ümidimiz, temennimiz bu. Gedirək ki, ard-arda reallaşan möcüzə xilaslar axtarış xilas etmə işlərini hələ bir müddət davam etdirməyə stimul yaradıb. Təbii fəlakət bölgəsində olan Prezident Rəcəb Tayyib Ərdoğan da həlak olanların və zərər çəkənlərin ailələrinə mənəvi dəstəyini davam etdirir. O, hökumətin planlaşdırdığı dəstək barədə ictimaiyyətə məlumat verərək bildirib ki, axtarış xilas etmə işləri başa çatandan sonra ərazilərin tez bir zamanda dağıntılardan təmizlənməsi həyata keçiriləcək. Bir il ərzində bütün dağılan binaların yerində yeni və daha möhkəm binalar inşa ediləcək. Çadırlarda qalmaq istəməyən vətəndaşların bir illik kirayə pulunu isə dövlət verəcək. Ərdoğan yaramış vəziyyətdən su istifadə edən dələduzlar barədə də danışıb. Kendini bilməzlər, soygun yapıyorlar. Marketleri soyuyorlar. İş yerlerine saldırıyorlar. Bazıları da maalesef su istimaller peşinde koşuyorlar. Olağanüstü hal ile devlet bu konudaki yetkileri eline almış ve bundan sonraki süreçte bu suistimalleri yapanlar yakalandığı anda
bunlara gerekli olan müeyyideler uygulanacaktır. Yeri gelmişken müeyyen gruplar bölgeye yardım taşıyan avtomobil kervanının karşısını keserek orada olan humanitar yardımı mənimsəməyə çalışıb. Lakin yaxınlıqda olan ordunun təxirə salınması tədbirləri nəticəsində həmin şəxslər saxlanılıb. Açıralım abi, açıralım! Qeyd edək ki, hökumət soyğun hallarının qarşısını almaq üçün tədbirləri gücləndirib. Yardım kervanlarının hərəkət edəcəyi avtomobil yolları xüsusi nəzarət altına alınır. Bəxtiyar Hatulayev, ATV Xəbər.